Əsil şedevr yaratmaq üçün nə lazımdır? Gözəlliyi hiss eləyib, onu mükəmməl təzahürdə görmək. Yaşayıb yaratmaq nə qədər çətin olsa da, onu bir anda itirmək də o qədər asandır. Məşəqqətli yollar qət eləyərək, istədiyin sənət əsərini yarada biləcəksən. Bu işdə tələsməyəsən gərək. Yoxsa, arzusunda olduğun bir quş təkəlindən uçub gedəcək. Zaman hər bir şeyin əlacıdır. Şedevr isə zaman ötdükcə daha da gözəlləşir və dəyərini itirmir. O, onu tanıyana, tarixini bilənə və sevənə qalır. Central Baku, tarixi Bakının yeni sənət əsəri.